Bütün dünya virusa galip gelmek için koronavirüs aleyhine peyvendin tam tədbiqini gözlüyor. Bir çox ölkələr artık bu peyvendin sınaqlarına ve tədbiqinə de başlayıb. Bəs ümumiyyətlə, peyvend nədir? Kimlere tədbiq etmək olmaz? Ve əks təsirleri var mı? Varsa da hansılardır? Biz o mikrobu bizim bədənimizə, immunitetimizə tanıtmış oluruq. Bədənimiz o infeksiyanı, o ajanı tanıdıqdan sonra artık o infeksiya bizim bədənimizə girdiği vaxtı o infeksiyanın bütün getdiği yola, bütün infeksiyanın əlamətləri bizdə görülmür. Və bizim o infeksiyaya karşı immunitetimiz yaranmış olur. Həkimin sözlerine göre hazırda Azərbaycanda Səhiyyə Nazirliyi tərəfindən 9 peyvənd tətbiq olunur. Bunlar hepatit B, polimiyelit, BCG dediğimiz verem peyvəndi, difteriya, tetanos, göğüksürək, hemofilus influenza tip B, prevenar, pneumokok peyvəndi. Sonra 1 yaşına geldiğinde uşaq yine kızılca peyvəndi tətbiq olunur. Bunların dozları təbii ki fərqlidir və bu insanlar yeni yetmə yaşına gəldiyi vaxtı artıq bu xəstəliklərə qarşı bir immunitet yaranmış olur. İnsanlar arasında çox vaxt peyvəndləmə ilə bağlı yanlış söz söhbətlər dolaşır. Bəziləri elə düşünür ki, peyvəndin ziyanı ola bilər və bu səbəbdən də vaksinləmədən yayınmaq lazımdır. Lakin bu heç də belə deyil. Təbii ki, bütün tibbi proseduraların yan təsirləri ola bilər, allergiya riski ola bilər, amma zənn edildiği kimi və yaxud da bizim xalq arasındakı dolaşan bizim təxmin etdiyimiz kimi yan etkilər, yan təsirlər əlbəttə yoxdur. Amma məsələn peyvənd olunmayan bir çox xəstəmizdə istənilməyən infeksiyalar görüldü. Bu səbəbdən peyvəndlərin vurulmasında vurulmamasına qorxmaq lazım. Peyvəndlər çox önəmlidir. Hətta bir çox ölkədə bununla bağlı peyvənd olunmayanlar haqqında ciddi qanunlar var. Müsahibimiz bildirir ki, Ümumdünya Səhiyyə Təşkilatı peyvəndlərin kimlərə tətbiq edilməməsi ilə bağlı kiçik bir siyahı təqdim edib. Bu listə çox böyük bir listə deyil. Məsələ, əgər ciddi bir nevrolojik, progresif nevrolojik bir xəstəlik yoxsa, məsələ, gidərək nevrolojik hərəkətlərin pozulması və diagnoz qoyulmamış xəstələrdə peyvəndlər biraz saxlana bilər. Eğer uşağın inkişafı normal isə, hər hangi bir tıbbi diagnoz yox isə, peyvənd vurulmasında əngəl yoxdur. Eğer məsələ bilinməyən qızdırma var isə xəstədə, belki o peyvənd bir həftə ertələnə bilər. Amma normaldə mümkün olduqca peyvəndi vurma tərəfləri olmalıyıq. Hazırda COVID-19 infeksiyasına qarşı bir sıra ölkələr tərəfindən vaksinləmə işlərinə başlanıb. Qeyd edək ki, ölkəmizdə vaksinasiya proqramının növbəti ilin əvvəlində həyata keçiriləcəyi planlaşdırılır. Vaksinləmə könüllü və dövlət hesabına olacaq. Ülviyə Qarayeva, Zöhrəb Şirinov, ATV Səhər.